Ermənistan qanunsuz olaraq azıq mağarasında işlər aparıb. Qanunsuz olaraq xaricdən alimlər gətizdirib. Onlar bu mağaraya, bizim tarixi irsimizə böyük ziyan vurublar. Bu ziyanın hamısını onlar ödəyəcək, onları məcbur edəcəyik. Bunu Prezident İlham Əliyev Xocavənd rayonuna səfəri zamanı qədim azıq mağarasına baş çəkərkən deyib. Bu mağaranı Azərbaycanlı alim, arxeoloq Məmməd Əli Hüseynov 1960-cı ildə aşkar etmişdir və ondan sonra burada tədqiqatlar aparılmışdır. Bu dünyanın ən qədim insanın yaşayış yerlərindən biridir. Azərbaycan tarixinə məxsusdur, bizim tarixi sərvətimizdir. Ermənistan qanunsuz olaraq bu mağarada işler aparmıştır. Kanunsuz olarak hariçten alimler getirdirmiştir. Onlar bu mağaraya bizim tarihi irsimize büyük ziyan vurmuştular. Bu ziyan hamısını da onlar ödeyecekler, onları mecbur edecek. Azıq mağarasını Azerbaycanlı alim aşkarlayıp, Azıq mağarası Azerbaycan arazisinde yerleşir ve bundan sonra Azerbaycanlı alimler ve onların davetiyle bura gelecek harici alimler burada kanuni yollarla tədqiqatlar aparacak. Qarabağın Xocavənd rayonunun Azıq və Salakətin kəndləri arasında Füzuli şəhərindən 14 kilometr şimal-qərbdə, dəniz səviyyəsindən 900 metr hündürlükdə yerləşən Azıq mağara kompleksinin sahəsi 800 kvadrat kilometrdir. Burada 600 metrə qədər uzanan 8 dəhliz var. Dəhlizlərin bəzilərinin hündürlüyü 20-25 metrə qədərdir. Azıq mağarası daş dövrü insanlarının yaşayış yeri kimi məşhurdur. Mağara 1960-cı ildə Məmməd Əli Hüseynovun rəhbərliyi ilə Azərbaycan Milli Elmlər Akademiyasının Paleolit Arxeoloji Ekspedisiyası tərəfindən aşkar olunub. Aparılmış tədqiqat işləri zamanı 10 mədəni təbəqə aşkarlanıb. Mağarada Quruçay mədəniyyəti, Aşel mədəniyyəti və Musiye mədəniyyəti dövründə yaşayış olduğu müəyyən edilib. 1968-ci ilin iyununda tədqiqatların gedişində Azıq düşərgəsində bir neçə daş məmulatı ilə birlikdə ibtidai insana məxsus çənə sümüyü aşkar olunub. Həmin çənə sümüyünün 350-400 min il yaş olduğu güman edilir. Çox təbəqəli azıq paleolit düşərgəsinin orta aşel mədəniyyətinə aid təbəqəsindən tapılmış ibtidai insana məxsus olan çənə sümüyü üzərində professor Dəmir Hacıyev uzun müddət elmi tədqiqat işləri aparıb. Vaxtı ilə dünyanın ən qədim insanlarının yaşadığı azıq mağarası 1993-cü ildən erməni vandalizminə məruz qalıb. Ermənilər qeyri-qanuni olaraq azıq mağarasında arxeoloji tədqiqatlar aparmaq üçün xarici ölkələrdən, İngiltərə, İspanya, İrlandiyadan alimlər dəvət ediblər. Qazıntılar ildə bir ay olmaqla 9 il davam edib və əldə edilmiş bütün maddi mədəniyyət nümunələri dırnaqarası tədqiq olunmaq üçün Londona aparılıb. Məqsəd mağaranın ermənilərin qədim tarixi ilə bağlı olduğunu göstərmək, Azərbaycan izlərini itirmək olub. Ermənilərin mağaradan silah-sursat anbarı kimi istifadə etdikləri də məlumdur. Döyüşlər sona yaxınlaşan zamanlarda bizim hərbiçilər həmin əraziləri işğaldan azad etdilər və o yerdə demək azıq mağarasından aşkar edilmiş maddi mədəniyyət nümunələrinin qablaşdırıldığı demək plastik qabları görüblər və bu barədə bizə məlumat verdilər. Biz isə müvafiq dövlət qurumları ilə əlaqəyə çıxdıq və həmin o materialların Bakıya gətirilməsini və Arxeologiya və Etnografiya İnstitutunun fondunda yerləşdirilməsini təmin etdik. Bu aşkar edilmiş materiallar bir qismi qədim daş alətlərdir, amma əsasən burada demək tapılan materiallar sümük məmulatıdır. Yəni demək vaxtilə mağarada yaşayan insanlar tərəfindən oğlanmış və əti yeyilmiş heyvanların sümükləridir. Bunlar müxtəlif növ heyvanlardır. İndi hal-hazırda da bu dəqiqə həmin o materiallar araşdırılır və hansı qədim heyvan növlərinə aid olması da məsələsi bu dəqiqə tədqiqatlar səviyyəsindədir.
Nəcəf Müseyiblinin sözlərinə görə qutuların birində işğalçıların qanunsuz ekspedisiyasının bəzi çöl tədqiqat sənədləri də aşkar olunub. Görünür işğalçılar bu tapıntıları özləri ilə birgə Azərbaycandan çıxarmağa imkan tapmayıblar. Amma qanunsuz qazıntıların bütün tapıntılarının hamısının burada olub olmadığı da məlum deyil deyə professor bildirib. Alim bütün bu tapıntıların Arxeologiya və Etnografiya İnstitutunda araşdırılacağını, təhlil ediləcəyini, bu barədə Azərbaycan prokurorluğuna və geniş ictimaiyyətə ətraflı məlumat veriləcəyini də dedi.